Salyanda 4 yaşayış məntəqəsinin yolu əsaslı şəkildə yenidən qurulur. Uzunluğu 13,1 km olan yerli, əhəmiyyətli, Arbatan, Marışlı, Seyid Sadıqlı, Qurçu kəndlər arası avtomobil yolu 11 min nəfər əhaliyə xidmət edir. Yol Salyan şəhər mərkəzinə və M3 Bakı, Ələt, Astara, İran dövlət sərhədi avtomobil yoluna rahat çıxışı təmin edir. Sözügedən yol boyu işlər texnoloji ardıcılığa riayət olunmaqla yüksək sürətlə aparılır. Yolun eni 10 metrə qədər genişləndirilir. Hazırda kipləşdirmə işləri aparılır. Bundan sonra yol əsasının alt-üst laylarının inşası asfaltlanma işləri aparılacaq. Arbatan, Marışlı, Seyid Sadıqlı, Qoyçu kəndlər arasında sözün əsl mənasında əlaqə yaradacaq yolun 79 min kvadrat metr sahəsinə standartlara cavab verən yüksək keyfiyyətli asfalt beton örtüyü döşənəcək. Bundan başqa yol boyu yaşayan vətəndaşların pay torpaqlarında becərdikləri kənd təsərrüfatı məhsullarının suvarılması və məişətdə istifadəsi üçün yolun altından suların ötürülməsi məqsədi ilə mövcud dəmir beton boruları bərpa olunur. Zərur olan yerlərdə müxtəlif diametrli yeni boruların tikintisi işləri aparılır. Sonuncu mərhələdə yolda zəruri olan yerlərdə 5 ədəd avtobus dayanacağının tikintisi, 13 kilometr yol göstəricisi, 93 ədəd yol nişanı və məlumat verici lövhə, 285 ədəd siqnal dirəyinin quraşdırılması və yolun üfüqi nişanlama xətlərinin çəkilişi nəzərdə tutulub. Tikinti işləri tam olaraq payız aylarında yekunlaşdırılacaq.